Ərazi bütövlüyümüzlə tamamlanan sülh müqaviləsi isə nəyi pisdir ki? Biz illərdir bir yerdə yaşamışıq. Hər şeyin sonu sülh olmalıdır. Ayrı yolu yoxdur. Sülh müqaviləsi imzalanması gözlənilir. Nə düşünürsünüz bu barədə? Mən inanmıram imzalansın. Gələni baxarıq. Cəbrayıl rayonundan, Qaşqın rayonundan. Yəni bizlə həmişə orada ermənilərin əvvəllə münasibət olar. İndi mən heç bir ağlım keçmir. Çünki hər iki tərəfdən qan tökülüb. Birgə yaşayış mümkün deyil. Olsa lap yaxşı olar yəqin ki. Müharibə olmaz, sülh olar. Mən razıyıq, niyə olur? Mən də özüm Ermənistanlıyam. Qərbi Azərbaycanlıyam. Razıyam, o sülh müqaviləsi olsun. Neçə ildir düşmən kimi yaşayır, indi insan kimi gerək öz yerimizə, yurdumuza yaşayaq. İndi də qayıtmaq istəyirsiniz? Bütün millət qayıtsa qayıdacaq, qayıtmayan olmasa da hara gedəcək? Yəni özümüzü ölümə mi verəcək ermənin qabağında? Belə gedişlə, bu televizorda göstərməklə, danışmaqla ermənilər Bakıya qayıdacaq da. Deyir, biz ora qayıdaq, oradakılar da qayıtsın bura. Ermənilər bizim həyatımızda olardı, qorşuluq eləyirdik, valla. Heç kəsin işimdir, nə onlar bizlə, nə biz onlarla. İndi Allahın işində hər yerdə belə müharibə gedir. İndi nə bilim, yaxşı olar, dəncə yaxşıdır bizə. Sülh müqaviləsinin imzalanmasının tərəfdarıyam düzdür, amma mənə də gəlir ki, Azərbaycan mentalitetinə uyğun olaraq baxsaq, mən gözləmirəm ki, gələcəkdə, yəni bu iki dövlət arasında sülh prosesləri davam etsin. Valla biz neçə illər bir yerdə yaşamışıq. Bizim yəni o dövrlərdə erməni qonşularımız olub. O qədər mehriban yaşamışdır ki, onlar da bizdən ayrılanda, biz də onlardan yəni çox belə pis olduq. Amma neyə bilərik? Yəni bu biz siyasət bizliyi deyil. Bizim o qədər şəhid uşaqlarımız var. Bəs onların anaları? Bəs onların inanın yəni onlar gözümün qabağında mənim oğlum da bu 44 günlük müharibədə iştirak edib. Müharibə veteranıdır. Amma yəni hər o uşaqlar gözümün qabağına gələndə mən bir ana kimi dözə bilmirəm. Görün indi onun anaları necə dözür. Onlar necə bu, yəni bunu bilmirəm, onlar necə qəbul eləyər ki, evladının düşmənliyindən bir süfrədə, yenidən bir süfrədə otursun. Bəlkə də buna zaman lazımdır, illər lazımdır. Yəni bunu qəbullanmaq üçün, qəbul eləmək üçün illər lazımdır buna. Yəni mən o haqda bilmirəm, nə deyə bilərəm. Mən bir anayam, mən də istəyərəm ki, hər şey gözəl olsun. Yəni hər şey yetər. Bu şeyin sona çatmağını istəyirik. Hamımız, bütün analar istəyir.